Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Biləcəridə Matadrom deyilən ərazidə, geniş olan bir məhəllədə 4 otaqlı bir həyət evimiz satışa çıxıb, hardasa təxmini 6 sotun içindədir. Demək, hörmətli izləyicilər, nəzərinizə çatdırım, 2 dənə darvaza yer hissəsi var, yola çıxışı var. Biri düz trasa baxır, yola yaxındır. Bir də bu məhəllənin içindədir. Plus evin qabağında belə məhəllə içində bir obyekti var. Hal-hazırda ev sahibi buranı istifadə eləmir, amma kim alsa buranı düşən kimi istifadə eləyə bilərlər. Keçən də evin həyəti ilə, bacası ilə, bir də evin özü ilə tanış olağın. Ətraflı sizə bütün ev haqqında təqdimatda göstərəcəm. Ev nəzərinizə çatdırım, çoxdan tikişi bir evdir. Evin kosmetik xərcə ehtiyacı var, bunu nəzərinizə çatdırım. Amma ev demək olar torpaq qiymətinə torpaq kimi satılır. Yəni yeri yaxşı yerdir, şəhərə çıxma hissəsi var. Ev haqqında içinə arıza tanış olacaq. Əsas odur ki, birinci evin də bir üstünlüyü, torpağın üstünlüklərini sizin nəzərinizə çatdırım. Demək, qalxırıq buradan yuxarı. Bax, hörmətli izləyicilər, bax, qalxan kimi, gördüyünüz kimi, dalında arxasında, evin arxasında bax, belə bağ-bağça var. Bir dənə evin yeridir bura, hal-hazırda. Bunu nəzərinizə çatdırım, ayrıca da bir torpağı var. Bar verən meyvə ağaclarıdır. İndi sizə bir yolu göstərim. Görün nə qədər yola yaxındır. Çıxdı, bu da arxa yoladır. İndi bunların ətraflı sizin məlumatı sizin nəzərinizə çatdırıram. Baxın, hörmətli izləyicilər, düz bax 20 yanvara gedən yoldur. Baxın. Bir də burada bir yol var, ikinci dərəcəli yoldur. Əsasə tras oradır, yuxarıdır. Yəni evin yola yaxınlıq sizin nəzərinizə çatdırıram ki, marşrutlara, yəni üzü 20 yanvar üçün tam rahatdır. Gələndə də belə üzü o tərəfdən də keçirsən, buradan da keçirsən. Gəldiniz o körpünü yav. Demək o binalar var ya orada. Həmin binaların yanından fırlanıb gəlib qalxsan belə. Yəni hər tərəfli yolu var buranın. Keçən indi Greenville binaların yanından rahat gəlmək olur. Körpünün altında fırlanırsınız, bir də qalxırsınız bura. Çox rahatdır. Keçən indi hörmətli izləyicilər evin içinə. Yəni bura əslində torpaq kimi demək olar. Satılır. Yeri də gözəl yerdir, bahalı yerdir. 20 yanvarı bir dəqiqə, 2 dəqiqə oradasın maşınla. Marşruta da çıxmaq rahatdır. 20 yanvar. 20 yanvara rahat bir dəqiqə oradasın, 2 dəqiqə. Yəni çox rahatdır. Bu hissəsi də yenə gördüm. Bax, bir evin yeri buradır, bir evi də elə bir o tərəfə tikilib. İki yerə çıxışı var. Yəni bu torpağın üstünlüyü oradadır. Keçən indi evin özündən tanış olaq. Evi düzdür, təmirə ehtiyac var. Böyük evdir, otaqlar genişdir. İndi ev köhnə dədə-baba evlərdəndir. Keçən indi adətən bura, hörmətli izləyicilər, buranı satan elə bir demək olar torpaq satır. Buradan girən kimi böyük bir 35-40 kvadratlıq zaldır. Geniş bir zaldır. Nəzərinizə çatdırım ki, yəni hər şey qaydasında. Demək, buradan iki yerdən çıxışı var. Buradan sanuzeldən mətbəxə iki yerdən çıxışı var. Bura sanitar qovşağıdır, burada hamamdır. Ora sanitar qovşağını çək, zəhmət olmasa. Təmirə ehtiyac var. Yəni bunları sizin nəzərinizə çatdırıram, hörmətli izləyicilər. Yenə də evimi də göstərim ki, kiməsə belə uyğun ola bilər. Burada sanuzeldir belə. Hə. Təmirə ehtiyac var. Buradan keçirib iki tərəfdən girişi var mətbəxə. Bu hissə mətbəx hissəsidir. Gəl. Mətbəxə də, hörmətli izləyicilər, bax, zal hissə var indi. Bax, buradan girdik, oradan çıxdıq. Baxın, bax. Bu hissədən keçdik, belə çıxdıq, amma əslində zala çıxdıq. İndi burada iki dənə də böyük otaqlar var yəni əlavə. Gəlir, burada böyük bir otaqdır. Harası 20 kvadrat. Bu 30 kvadratlıq burada bir böyük yataq otağıdır. 5-in 6-ya. Baxın, hörmətli izləyicilər, gəlin bura. 30 kvadratlıq bir yataq otağıdır burada. 5-in hardasa 6-ya. Eyni kvadratda oradadır. Otaqlar geniş həqiqətən. Yəni, yerdə də, ərazidə də nəmişlik yoxdur. Yəni, bu ərazi quru ərazidir. Bunu nəzərinizə çatdırım. Yenə də burada hardasa 4, yəni bu biraz 25 kvadrat olar. 30 da olmasa bu biraz balacadır. 25 kvadrat. Hər otaqlarında da tam rahat evin içində işıq düşür. Hörmətli izləyicilər, bax nə var hamısını sizin nəzərinizə çatdırdım. Demək bir, ikinci otaq, ikidə də belə otaqlar zala açılır. 4 otaqdır. Yəni bunu nəzərinizə çatdırım. Otaqlar da geniş, ürək açan. İndi tikilən budur, olan budur, hörmətli izləyicilər. Əslində bura torpağına görə, yerinə görə qiyməti var. Bunu nəzərinizə çatdırım. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seçal Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Zəng vuran zaman kodları götürmək yaddan çıxmasın hörmətli izləyicilər. Evin qiyməti stat qiymət kimi torpaq içində, ev içində 150 mindir. Yəni iki tərəfə çıxışı var. Torpağın üstündə görə bu ev qiymət deyilir, hörmətli izləyicilər. Real alıcı olsa endirimi birbaşa sahibindən görüşəcəksiniz. Endirim olmağı nə olacaq? Reallığa gələn bir müştəri olsun, gəlsin oturaq söhbət eləyək, ev sahibindən görüşəcəm. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin. Allah